Sabirabadda gənc qadın özünü asaraq intihar edib. APA-nın məlumatına görə, axşam saatlarında Sabirabad rayonunun Qarağac kənd sakini 2000-ci il təvəllüdlü Günəşova Adilə Ağasəf qızı ailə münaqişəsi zəminində özünü ata evində asıb. Yenicə ailə həyatı quran 20 yaşlı qadınla həyat yoldaşının valideynləri arasında münaqişə yaranıb. Bundan sonra ata evinə qayıdan gənc qadın həmin yaşayış evində istifadə olunmayan otaqda axşam saatlarında özünə qəsd edib. Hazırda qadının meyidi müayinə olunması üçün məhkəmə tibb ekspertizasına təhvil verilib. Faktla bağlı Sabirabad rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırma aparılır.